Sabiq Mədəniyyət Naziri Əbülfəz Qarayevin top dağıtmaz biznesi ortaya çıxıb. Araşdırmaçı jurnalist Cavanşir Həsənli bu dəfə keçmiş Mədəniyyət Naziri Əbülfəz Qarayevin və ailəsinin sahib olduğu şirkətlərin siyasını yayımlayıb. Xəbərdar Net xəbər verir ki, bu barədə o sosial şəbəkə hesabında yazıb. O bildirib ki, sabiq nazirin ailə şirkətləri Rusiya, Litva, Panama, Azərbaycan, Malta kimi qitələri aşan coğrafiyanı əhatə edir. 80-ci illərdə Azərbaycan komsomolunda və partiya işində müxtəlif vəzifələr tutan Qarayevin ulduzu 1994-cü ildən parlayıb və 1994-2001-ci illərdə Gənclər və İdman Naziri, 2001-2006-cı illərdə Gənclər, İdman və Turizm Naziri, 2006-cı ildən 2018-ci ildən Mədəniyyət və Turizm Naziri, 2018-ci ildən isə Mədəniyyət Naziri vəzifələrində çalışıb. Təkcə may ayının 8-də Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Nazirliyində keçirdiyi əməliyyat zamanı ortaya çıxan faktlar 26 il ərzində nazir kimi fəaliyyət göstərdiyi müddət ərzində Qarayevin topladığı sərvətin miqyasını təsəvvür etməyə imkan verir. Cənab Gülümsərovun mədəniyyətimiz hesabına qazandıqları daşınmaz əmlak şirkətlərinə, gözəllik salonlarına, kənd təsərrüfatı sahələrinə, Allah bilir hələ məlum olmayan daha hansı sahələrə yönəldilir. Keçmiş nazirin yeganə övladı, qızı Suad Qarayeva hələ 2002-ci ildən ad və soyadlarının baş hərflərinin özündə ehtiva edən SQ Futur məhdud məsuliyyətli cəmiyyətinin təsisidir. Bakı şəhəri Səbai rayonu Müslüm Məqamayev EV22-də hüquq qeydiyyatında olan şirkətin qanuni təmsilçisi Ülviyə Məzidovadır. Həmin ünvanda 2006-cı ilin martında Əbülfəz Qarayevin həyat yoldaşı Kazımova Lalə Tofiq qızının təsisçiliyi ilə Mədəniyyət Nazirliyi tərəfindən maliyyələşdirən Yol Plus ilk elmi populyar dərgi redaksiyası məsul məhliyyətli cəmiyyəti qeydə alınıb. O, Caz Dostları İctimai Birliyinin də təsisçisidir. Lalə Kazımova 2010-cu ilin dekabrında Türkiyədə ad və soyadlarının abreviaturasını ifadə edən Qayel Bodrum Əmlak Ticarət və Sənaye Limited şirkətini təsis edib. Şirkət İstanbul Ticarət Sicili Məmurluğunda 5000 Türk Lirası nizamnamə kapitalı ilə qeydiyyatdan keçib. Nizamnaməyə görə Qarayevlərin ailə şirkəti Türkiyədə və ölkə xaricində turizm obyektləri, otel, yaşayış binaları, villa və idman təsisatlarına sahib olmaq işlətmək hüququ əldə edib. Qarayevlərin Türkiyədəki turizm təsisatları barədə məlumat olmasa da, keçmiş nazirin xanımın sosial şəbəkələrdəki hesabında Bodrumdakı 5 ulduzlu Kum otelinin simvolunu profi şəkli seçməsi maraq doğurur. Lalə Kazımovanın Litvada da adına şirkət qeydiyyatı alınıb. Triad X-Ray, UAP, 10 ilə yaxındır ki, Litvanın daşınmaz əmlak bazarında fəaliyyət göstərir. Vilnüsdə Şalanti 22-də Qarayevlər ailəsinə məxsus çoxsaylı daşınmaz əmlak icarəsindən gəlir 35 min dollardan artıqdır. Əbülfəz Qarayevin qızı Suad Qarayevanın təsisçi olduğu daha bir əmlak şirkəti 2013-cü ildə Rusiyanın paytaxtında qeydiyyatdan keçib. Qaz MMC 20 min rubl nizamnamə kapitalı ilə Moskvanın Tatarskaya küçəsi 7 ünvanında hüquqi qeydiyyat alınır. Baş direktoru Cəfərov Fərid Oqtayoğludur. Şirkətin adı Qarayevlər ailəsinin soyad və adlarının abreviaturasından götürülüb. Qarayev, Əbülfəz, Lalə və Suad. Şirkət üzərindən Qarayevlər ailəsi Moskvada icarəyə verilmiş çoxsaylı mənzillərə, ticarət obyektlərinə sahibdir. Rusiya Federal Vergi Xidmətində Qaz MMC-yə aid məlumatlarda qeyd olunur ki, 2018-ci ildə şirkət daşınmaz əmlak biznesindən 6.7 milyon rubl, təxminən 100 min dollar gəlir əldə edib və federal büdcəyə 430 min rubl vergi ödəyib. Qarayevlər ailəsinin Qaz adı ilə daha bir neçə şirkəti Azərbaycandadır. Qaz Qarayevi Məhdud Məsuliyyətli Cəmiyyəti 2013-cü il aprelin 19-unda qeydiyyatdan keçib. Qanuni təmsilçisi Əbülfəz Qarayevin həyat yoldaşının rəfiqəsi Vəzirova Liyana Liyadevnadır. O, Mədəniyyət Nazirliyinin nəzdindəki Muzey Mərkəzi binasının inzibatı və təsərrüfat müdiriyyətinin direktorudur. Muzey Mərkəzi Rus Muzeyi də adlandırılır. Fəaliyyəti elektron rəqəmsal və çap materialları əsasında Rus mədəniyyətini öyrənmək və təbliğ etməkdir. Muzey mərkəzinin direktorunun adına rəsmiləşdirilmiş şirkət Bakı şəhəri Səbai rayonu Yusuf Məmmədəliyev EV14-də hüquqi qeydiyyatdadır. Həmin ünvanda keçmiş nazirin xanımına məxsus Qaz Beauty and Spa məhdud məsuliyyətli cəmiyyəti isə 2013-cü il mayın 3-də qeydiyyatdan Araz Nağıbəyli Əli oğlunun qanuni təmsilçiliyi ilə qeydiyyata alınıb. Lalə Kazımova bu şirkətlə bağlı Bakının mərkəzindəki Nalirom Rəşid Behbudov küçəsi 3351C gözəllik salonlarına məxsusdur.
Əbülfəz Qarayevin özü isə aktatlardan aldığı payını daha uzaqlara yatırmağa üstünlük verib. Onun və Milli Məclisin deputatı Hüseyin Bala Mirələmovun şərik olduğu Rimba SA offshore şirkəti 2004-cü il fevralında Panamada qeydiyyatdan keçib. Adı sivilizasiyadan, mədəniyyətdən uzaq cəngəllik anlamına gələn şirkətin 2005-ci ildə Azərbaycanda qeydiyyatdan keçmiş nümayəndəliyi isə bu yaxınlarda ləğv edildi. 2015-ci ildə Əbülfəz Qarayevin qızı Suad Qarayeva Maliki ilə ailə quran İran əsilli Britaniya vətəndaşı Şəhriyar Maliki də bu izdivacdan sonra Azərbaycanda iri biznesə sahib olub. O, 2016-cı ildən Bakıda Kolab biznesinin mərkəzlərindən şərikidir. Paytaxtda 2 ünvanda Neftçilər Prospekti 151-də Port Baku Malda və Times Business mərkəzində yerləşən hər biri 1000 kvadrat kilometrlik iki böyük iş mərkəzlərində ofislər, seminar və konfrans salonlarına icarədədir. Keçmiş Nazirin Kürəkəni 2016-cı ilin noyabrında Azərbaycanda Green Farms mı Azərbaycan MMC şirkətini qeydiyyatdan keçirib. Şirkətə aid sayta qeyd olunur ki, Green Farms International şirkətinin Azərbaycan üzrə nümayəndəliyidir. Əbülfəz Qarayevin nazir kimi nüfuzlu sayəsində Green Farms Azərbaycan MMC 2017-ci ilin mayında Biləsuvar İcra Hakimiyyətinin 5000 hektardan torpağını olduqca aşağı qiymətə 49 illik icarəyə götürüb. Həmin ərazi Qarayevlərin və qohumlarının nəzarətinə keçənə qədər qışlaq sahəsi olub və yerli əhali təyinatı üzrə istifadə edib. Əbülfəz Qarayev 2017-ci ildə Nazirlər Kabinetinin sərəncamı ilə bu ərazinin əkin sahəsi kimi istifadə olunmasına və qudasının Maltadakı şirkətinə nəzarət verilməsinə nail olub. İcarə müqaviləsinə imza atan keçmiş icra başçısı Əbülfəz Qarayevin yaxın dostu Mahir Quliyev aprelin 29-da Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. Green Farms International LDT 2016-cı ilin oktyabrında Maltada qeydiyyatdan keçib. Maltadakı şirkətinin təsisi isə Əbülfəz Qarayevin Avstriya və Monako vətəndaşı olan İskəndər Malikidir. O, 2016-cı ilin iyunundan Maltada daha bir şirkətin, As Limited-in səhmdarıdır. Şirkətin digər səhmdarı isə Adonikat LDT Offshore şirkəti çıxış edir. İskəndər Maliki vaxtı ilə İngiltərənin ən nüfuzlu iş adamlarından biri olub. Onun xanımı Fatima Malikinin və Şəhriyar Maliki 1991-2009-cu illərdə Britaniyada çoxsaylı maliyyə şirkətlərinə rəhbərlik edib. Neft treyderi kimi tanınıb. Sonrakı illərdə biznesi durğunluq yaranıb. Maliklər ailəsi dünyanın ən bahalı tarixi incəsənət nümunələrinin kolleksiyaçıları kimi məşhurlaşıblar. Onlar Londonda Əbülfəz Qarayevin qızının çalışdığı və tarixi əsərlərin hərraz yolu ilə satışa çıxarıldığı Sotheby's incəsənət aksiyonunun daimi müştəriləridir. Güman ki, Qarayevlərin maliklərlə qohumluğu da buradan başlayır. Ümumiyyətlə, Sotheby's ərazisində Azərbaycana aid tarixi mədəniyyət əsərlərini satışa çıxarılıb, çıxarılmadığını çox ciddi araşdırmağa ehtiyac var. Londondakı aksiyonda hərraza çıxarılan nümunələrlə bağlı aşağıdakı linkdən daxil olub tanış ola bilərsiniz.